Azərbaycan Texniki Universiteti ilə Ustim Texniki Universiteti arasında menecment və sənaye mühəndisliyi sahəsində beynəlxalq birgə bakalavr təhsil və tədrisin təşkili haqqında protokol imzalandı. Ortaq tədris planı olan birgə proqramın yaradılması barədə razılığa gəlindi. Əsas məqsəd buraya qoşulan tələbələrin xüsusi və keyfiyyətli təhsil almalarıdır. Müqavilə Ustim Texniki Universitetinlə Azərbaycan Texniki Universiteti arasında kompleks məsələlərin, ikili diplom, mübadilə proqramları, birgə layihələrdə iştirak və universitetin texniki imkanının artırılması üçün laboratoriyaların qurulması, texniki imkanların həm Türkiyə resurslarından, həm də Azərbaycan resurslarından istifadə etməklə inşafı nəzərdə tutur. Tələbələrin birgə proqramda iştirak edə bilmələri üçün Dövlət İmtahan Mərkəzinin keçirdiyi qəbul imtahanında müəyyən edilən lazimi balı toplamalı, həmçinin Ustimtexin əcnəbi tələbə qəbulunda əsas götürdüyü yetərlilik tələbini yerinə yetirməlidirlər. Azərbaycan Teknik Üniversitetinin ilə olan Ustim Teknik Üniversitetinin ilişkilərini daha geliştireceğiz. Şu ana kadar bazı projelerde işbirliği yaptık. Mesela Azerbaycan Teknik Üniversitesi'nin İngilizce tedrisatında bizim üniversitemizin kitapları, hocaları burayla emektaşlık ediyor. Ama bunu daha da ileri götürerek özellikle tarım ve teknoloji sahalarında Azerbaycan'ın bu çok önemli üniversitesiyle İnşallah bugünkü yapacağımız toplantılardan sonra daha da derin emektaşlıklar yapacağız. Birgə bakalavr proqramının müddəti 4 akademik ildir. Qeyd edək ki, artıq bir neçə aydır Azərbaycan Texniki Universitetində İngilis dili fənni Ustimtexin proqramı əsasında tədris olunur.